Cənab Prezident İlham Əliyev. Sahil Babayevi, rədd edən o çıxıb cəmaatı qırırlar. Bax da Sahil Babayev, utan Xazarsa köbüz nə gündə yaşayırıq? Bax Sahil Babayev, sən babanın başına belə gəlsin oyunlar. Mən Azərbaycandan qeyrətli oğlanlar üzüm tutub deyirəm. Mən məmurlarda heç bir yardım görməmişəm. Qarşı elə, mənə imdad olun, yardım eləyin. Kanalımıza bir müddət öncə Cəlilabad rayon sakini Rabil Rəhəmov müraciət edərək bildirmişdi ki, onun bir ağciyəri demək olar ki, yox səviyyəsindədir və buna baxmayaraq onun pensiyası dayandırılmışdır. Artıq bugünkü gün Rabil Rəhəmov kanalımıza xoş xəbərlə geri dönüş edib və ona ikinci qrup əlilliyin bərpa edildiyini bildirib. Ben burada kanalımın onun sözünü tutup deyirəm ki, Allah sənə razı olsun ki, çəkilişdən sonra mənim işimə dəyərli verdilər. Bəyə hazırda Respublikasının Sosial Müdafiə Nazirliyindən Tural müəllim zəhv edildi ki, sizə ikinci qrup 50 tənəti edilib. Mən üzümü tutup deyirəm buradan. Sahil Babayevə, Cəlilabadda, VTK'da, Yusufə, mənim şikayətim hər ikisindəndir. Bu cür yaşayan insana, bu cür yaşayan insan Sahil Babayev, Yusuf, mənim sizdən şikayətim o ki, mənə nəyə görür ki, ikinci qrup verildi. Ağır xəstə insan, harada görülür ki, ikinci qrup əlini verilir ki, 130 manat pensiya. Və 130 manat mən nə cür dolanım, Sahil Babayev? Bax, nə cür dolanım, ay Sahil Babayev? Bax. Canım. Sahil Babayev. Ürək döyüntümə də bax, Sahil Babayev. Bax, Sahil Babayev. Bax, Sahil Babayev. Mədədə boğarsa qan axma var, Sahil Babayev. Xahiş edirəm sizdən. Mənə düzgün mən əlilliyimi verin. Düzgün əlilliyimi verin mənə. Siz düzgün mən əlilliyi vermədiniz. Mən buradan üzümü tutub deyirəm ki, Tərinə xanıma da minnətdarımı bildirirəm. Allah razı olsun Tərinə xanımdan da. Tərinə xanımdan 600 manat yardım edib xəstəliyimə görə və müalicəmə etdirməyə görə. Qurban olum ki, qeyrətli xanımlara, qeyrətli analara, bacılara. Şikayətim o ki, mənim düzgün əlilliyimi versinlər. Rabil Rəhəmov ona birinci qrup əlilliyin verilməli olduğu halda ikinci qrup əlilliyin verildiyini bildirib. Məsələ ilə bağlı Cəlilabad rayon mərkəzi xəstəxanası ilə əlaqə saxladıq və oradan bildirildi ki, əlilliyin təyinatı Əmək və Əhalinin Sosial Tibbi Ekspertiza Komissiyası tərəfindən həyata keçirilir və qrupu da onların təyin etdiyi bildirildi. Yo, mənə aiddir o iş. Heç mənə ümumiyyətlə, mən əlilliyi təyin... Bura xəstəxanada işləyirəm, mən. Mən həkim məsləhətçisiyəm. Həkim məsləhətçisi əlillik dərəcəsində təyinatında iştirak eləmir. Ümumiyyətlə, bizə aid heç bir iş yoxdur da. Elə adam var göndərilir, bizə əlillik vermirlər. Elə adam var 3 verir, 2 verir, 1 verir. Artıq ona Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə tibbi sosial ekspert komissiyası baxır. Əlillik təyinatı bizə heç bir aidiyyəti yoxdur. Bəli, biz həkim məsləhət komissiyasıyıq. Biz əlillik təyin edən deyirik, buna 2 verək, 1 verək, 3 verək. Bir ziyarın olmaması hətta 3-cü qrupa da verilə bilər, 2-ci qrupa da verilə bilər. Bəli, yaxşı ki, 2-ci qrupa da verilir. Əlillik dərəcəsini təyin edir Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tibbi sosial ekspert komissiyası.